Salam hörmətli qonaçlarımız. Bu günlərimə Masazıq qəsəbəsində. Masazıq qəsəbə dedikdə Masazıq qəsəbəsinin mərkəzində, şok marketin arxasında, həm də Qubatlı məktəbinə yaxın Çə miqdə belə zaman məs tanış edirəm. Xatırladım ki, evimiz 4 dövrəm qoşa daşdan inşa olunmuşdur. Zəqas tikilidir. Xatırladım, yəni şəxsi tikilidir, zəqas tikilidir. Bax belə birimiz fasad görünüşü var. Həyətə düzdür, balaza maşın daxil olur. Yəni böyük maşın daxil olmur. Qaz, su, işıq mərkəzi konsent bunlar hamısı tam qaydasındadır. Burada kombi ilə bax burada çəkilib, qaz nətim hazır qoyulub burada. Evin fasadı tarsovka ağlat tozundan gözlenme bel deyək, belə bir əsasdır və betonla təchiz olunub. Hətti yoldan da sizə görsədiniz, bax yol səvəsindən demək olar ki, bura hardasa bir 1 metr hündürdür, yəni yol səvəsindən hündürdür həyat yanı sahəsi belə. Və üç daş gördüyünüz kimi kürsüdür və evimiz cinə məhs tanıdıq. Bax evimizin girişində bax gördüyünüz yeri tam istıpolla təchiz olunub. 1-ci mərtəbə hamsi metalla döşənməd və istəpolla təchiz olunub və burada isə salon və sənət otağı var. Bura ilə də mən sizi tanış edim. Bax belə bir salon və sənət otağı. Xətin və doğru. Sənətlər də qaydasında bir başa nataral qarda alıq-satqıdır. Bu rezə 1-ci mərtəbə yerləşən. İstəyirəm, bu otaqda də belə yataq otağıdır, bəs yalnız yəni, arıcın istəyini asdır. Yuxarıda isə 2 dənə otaq mövcuddur. Bax belə bir evimizin otağı mövcuddur burada. Pəncərəsi bir başa yola baxır, onu göstədimsə, bax gördüyünüz kimi yola baxır, birbaşa, yəni pəncərəsinin qarşısını kəsən bir maneə yoxdur. Bütün kommunal xidmətlər qaydasındadır. Burada isə bax girişdə sağ tərəfində gördüyünüz kafeninə can vurulub. Burada bütün sistem, isti su, kanalizasiyası, elektrik sistemi hamısı qaz xətti necə çəkilib, burada hazır vəziyyətdə qoyulub ki, burada mətbəx mebelimiz yığıdrasız, rahat yaşaya bilərsiz. İndi isə Buradan görsədinizsə, bu şəbəkə pəncərədir, qoşul şüşədir, birbaşa öz həyətinə baxır. Tam yaşayış olan bir yerdir. İndi isə ikinci mərtəbədən də tanış edim. Xatladım ki, aboylardır, yəni ucuz aboylardır, bahalı aboylardır. Onu xatladım bizə. Yuxarıda isə 2 dənə otaq mövcuddur burada. Burada sağ tərəfdə bax belə bir geniş bir, böyük bir otaqdır. Yəni sizə yubranıq otaqda edərsiz, aşağına yataq otaqda edərsiz. Yəni alacaq Stendən asıdır. Buradan da göstərdim isə birbaşa pəncərəsi yola baxır ki, yəni burada qarşısını kəsən bir maneə yoxdur. Qiymət hörmətli panaz bəyimiz xatırlatdı, çox sərfəli bir qiymətə satışa çıxıb 45.000 manata satışa çıxıb. Füssüz ki, real alıcılarına endirib alınacaq. Və sonuncu otağı da mən sizə tanıtdım. Bax, bu da yataq otaqlarından biridir. Genişdir. Hardasa evil ümumiyyətlə 90-100 kvadratda yaxındır, 2 mərtəbəsi. Burada da şəbəkə pəncərədir, birbaşa pəncərəsi yola baxır. Onduqadandan supermarketin arxasındə yerləşir bizim evimiz. Və xatırladım ki, bax burdandır göstərim sizə, qoşa daşla inşa olunub. Ətraflı məlumat üçün zənh bura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birincilə də siz tanış ola bilərsiniz. İnşallah evə və insanlar Allah təala belə gözəl evə qismət etsin. Bütün kommunikasiya xətləri qaydasında, sənədləri qaydasında bir başı natural ağac saçqıdır. Qiyməti çox sərfəli bir qiymətdir. Mərkəzi yolun üzərində 45.000 manata evimiz, bax belə bir gözəl evimiz satışa çıxıb. Ətrafını məlumat üçün gəldiniz, zəhmət olun. İnşallah evə ol mü insanlara Allah tərəfi belə gözəl evlər qismət etsin.